Salam əziz şagirdlər, bugünkü mövzumuz ixtiralar və kəşflər bölməsindən bir mətindir. Gəlin əvvəlcə müəyyən sualları cavablandırmaqla mətində kimdən və ya nədən söhbət gedəcəyini müəyyən edək. İndi gördüyünüz hadisədə fizikanın hansı qanunu özünü göstərdi? Verilən şəklə əsasən deyə bilərik ki, bu hadisədə fizikanın ümumdünya cazibə qanunu öz əksini tapmışdı. Bu qanunu kim kəşf edib? Bu qanunu kəşf edən Isaac Newton olmuşdu. Əlavə məlumat olaraq qeyd edim ki, ümumdünya cazibə qanununun qədim Hind və Yunan alimləri tərəfindən izahının verildiyi qeyd olunur. Ancaq ilk dəfə olaraq ümumdünya cazibə qanununun riyazi şəkildə təsvirini verən Isaac Newton olmuşdu. Deməli, bugünkü mövzumuz Isaac Newtonla bağlıdır. Gəlin indi isə birlikdə Isaac Newtonla bağlı olan mətnimizi oxuyaq. Isaac Newton 1643-cü ildə İngiltərədə fermer ailəsində dünyaya gəlmişdi. Onun valideynləri az savadlı adamlar idilər. Lakin uşaqlarına yaxşı təhsil verməyə çalışırdılar. Xasiyyətcə adama yovuşmaz olan Isaac məktəbdə o qədər də fəal deyildi. Belə bir uşağın gələcəkdə böyük alim olacağı heç kəsin ağlına belə gəlmirdi. Balaca Isaac qəribə oyuncaqlar düzəltməyi sevirdi. Onun düzəltdiyi kiçik yel dəyirmanı təkcə uşaqları deyil, böyükləri də heyrətə gətirirdi. Külək əsəndə dəyirmanda az miqdarda buğda da üyütmək mümkün idi. Küləksiz havada isə dəyirmanı canlı dəyirmançı, sıçan hərəkətə gətirirdi. Sıçanı dəyirman çarxının üstünə çıxmağa məcbur etməkdən ötürü, İsaq çarxın üzərində kiçik buğda torbası asmışdı. 14 yaşında olanda o, pedalla hərəkətə gətirilən araba ixtira etdi. Bu arabanı velosipedin əcdadı saymaq olar. Məktəbi bitirən Newton, Cambridge-ə gedərək dünyanın ən yaxşı universitetlərindən birinə daxil oldu. O, kasıb olduğu üçün həm oxuyur, həm də xidmətçi kimi işləyirdi. Günlərin birində universitet rəhbərliyi onun istedadlı tələbə olduğunu başa düşdü və ona təqaüd kəsdi. Bundan sonra İsaq daha xidmətçilik etmədi. Bütün diqqətini yalnız təhsilə yönətdi. İstedadlı oğlanın kiçik ixtiraları sonralar daha böyük kəşflərlə əvəz olundu. Yeni tipli teleskop yaratdığına görə Newtonun London Kral Cəmiyyətinə, başqa sözlə desək, İngiltərə Elmlər Akademiyasına üzv seçdilər. Newton böyük alim olduqdan sonra da ətrafdakılara qapalı, hətta bir qədər kütbeyin adam təsiri bağışlayırdı. Bu da onun daim elmi düşüncələr içərisində olmağından irəli gəlirdi. Böyük alimin qəribəlikləri haqqında rəvayətlər var. Deyirlər, bir gün Newton itinə və pişiyinə qapı açmaqdan bezir və qapının aşağı hissəsində iki dəlik açır. Böyüyü it üçün, kiçiyi isə pişiyi üçün. Newtonun ən böyük kəşflərindən biri ümumdünya cazibə qanunudur. Bu kəşf də məşhur rəvayətlə bağlıdır. Deyilənə görə, 1666-cı ildə Newton öz bağında dincələn zaman başına ağacdan alma düşür və o anlayır ki, hansısa bir qüvvə cisimləri yer səthinə düşməyə məcbur edir. Beləliklə, adi bir alma Newtonu cazibə qüvvəsi haqqında dərindən düşünməyə vadar etdi. Amma bu düşüncələri qanun formasına salmaq, onların elmi təsdiqini vermək üçün fizikə 20 il vaxt lazım oldu. Newtona qədər yəqin ki, çoxlarının başına alma düşmüşdü, amma onlar heç nə kəşf etməmişdilər. Newton isə kəşf etdi, çünki o dahi idi. Böyük alim ətrafı müşahidə edir və daim özünə niyə sualını verirdi. Bu dəfə də o düşündü. Niyə alma həmişə yerə perpendikulyar xətlə düşür? Niyə o yerin mərkəzinə istiqamətlənir? Niyə yana əyilmir, yaxud uçmur? Bu cür niyə suallarını verə-verə, dahi alim astronomiya, fizika, kimya və riyaziyyatda çoxlu kəşflər etmişdi. Newton 84 il yaşadı. O, İngiltərə krallarının, dövlət xadimlərinin dəfn olunduğu böyük yerdə böyük şərafətlə torpağa tapşırıldı. Newtona qoyulmuş abidələrdən birinin üzərində belə sözlər həkk edilmişdi. Newton, bəşəriyyətin yaraşığıdır. Mətnimiz bu qədər şagirdlər, gəlin isə mətnimizlə bağlı bir neçə tapşırıqları yerinə getirək. Mətnə əsasən perpendikulyar və cazibə sözləri mənasını müəyyən etməliyik. Bunun üçün mən sizə iki cümlə təqdim edəcəm və həmin cümlədə nöqtələrin yerinə perpendikulyar və yaxud da ki cazibə sözlərini əlavə etməklə həmin sözlərin mənasını müəyyən etmiş olarıq. Cisimlərin bir-birini özünə cəzb etməsi xassəsindən ibarət fiziki hadisə cazibə adlanır. Başqa bir düz xətt
və ya müstəvi ilə düz bıçaq təşkil edən düz xətlər perpendikulyar olaraq kəsişmiş hesab edir. Belə düz xət arasındakı bıçaq 90 dərəcədir. Mətnlə bağlı suallar. Birinci sual, Sir Newton harda və nə vaxt dünyaya gəlib? Əgər mətni diqqətlə oxuduqsa, mətində də qeyd olunduğu kimi, Sir Newton 1643-cü ildə İngiltərədə fermer ailəsində dünyaya gəlmişdi. Növbəti sual, balaca İsaq necə biri idi? Balaca İsaq xasiyyətcə adama yovuşmaz biri idi. Yəni, ətrafındakı insanlarla ünsiyyət qurmaqda çətinlik çəkirdi. Üçüncü sual, balaca İsaqın hansı ixtiraları var idi? Balaca İsaq, Sıçanla hərəkətə gətirilən yel dəyərmanını və 14 yaşında isə pedalla hərəkətə gətirən arabanı ixtira etdi. Hansı işinə görə onu İngiltərə Elmlər Akademiyasına üz seçdilər? Yeni tipli teleskop ixtira etdiyinə görə İsaq Newtonu İngiltərədəki Elmlər Akademiyasına üz seçdilər. Newtonun ən böyük kəşflərindən biri nə idi və bu hansı hadisə ilə bağlı idi? Newtonun ən böyük kəşflərindən biri ümumdünya cazibə qanunu idi və bu Newtonun öz bağında dincələrkən başına alma ağacından almanın düşməsi ilə bağlı idi. Növbəti sual. Newtonun bu hərəkətindəki qəribəliyi izah edin. Mətndə də qeyd olunduğu kimi Newton öz itinə və pişiyinə qapı açmaqdan yorulmuşdu. Ona görə də qapının aşağı hissəsində pişiyi və iti üçün dəlik açır. Ancaq şəkilə diqqətlə fikir versəz görərsiz ki, it üçün açılan dəlikdən rahatlıqla pişik də keçə bilərdi. Yəni, pişik üçün əlavə bir dəliyin açılmasına ehtiyac yox idi. Mətnə seçilən fikirlərin doğru və yanlış olduğunu qeyd edin. Əvvəlcədən də onu sizə qeyd edim ki, şagirdlər, yanlış fikirlər qırmızı rənglə, doğru fikirlər yaşıl rənglə öz əksini tapmışdı. Newton sinif yoldaşları ilə yaxşı ünsiyyət qururdu. Xeyr, mətndə də deyildiyi kimi, insanlarla ünsiyyət qurmaqda çətinlik çəkirdi. Ona görə də birinci fikir yanlışdı. İkinci fikir, pedalla hərəkətə gətirilən araba ixtira edəndə onun 14 yaşı var idi. Bəli, bu mətndə də öz əksini tapmışdı, yəni doğru fikirdir. Üçüncü, onun valideynləri yaxşı təhsil görmüş adamlar idi. Xeyr, əksinə olaraq, Newtonun valideynləri yaxşı təhsil almamışdılar. Ancaq övladların yaxşı təhsili üçün əllərindən gələni edirdilər. Ona görə də bu fikir mətində öz əksini tapmamışdı. Yəni, yanlış fikirdir. Newton yeni tipli teleskop ixtira etdiyi üçün İngiltərə Elmlər Akademiyasını üzv seçir. Tamamilə doğrudur, bu fikir də mətində öz əksini tapmışdı. Sonuncu cümlə, onun düzəltdiyi kiçik yel dəyirmanı ancaq uşaqları heyrətə gətirir. Xeyr, əksinə olaraq, Newtonun düzəltdiyi kiçik yel dəyirmanları uşaqlarla bərabər böyükləri də heyrətə gətirirdi. Ona görə də bu fikir də yanlışdır. Növbəti tapşırıq, silogizm qurmaqla ümumdünya cazibə qanununun neçənci ildə kəşf edildiyini müəyyən etməliyik. Əgər mətni diqqətlə oxuduqsa, qeyd olunduğu kimi 1666-cı ildə Newton başına ağacdan almanın düşməsi ilə əlaqədar olaraq bu qanunu kəşf etmişdi. Ona görə də birinci hökm 1666-cı ildə Newton öz bağında dincələn zaman başına alma düşdü. İkinci hökm bundan 20 il sonra o cazibə qüvvəsi haqqında fikirləri qanun formasına saldı. İki hökmdən çıxış edərək nəticədə deyə bilərik ki, ümumdünya cazibə qanunu 1686-cı ildə kəşf edildi. Diqqətinizə görə təşəkkürlər.